Sizləri salamlayıram dəyərli izləyicilər. Kanalımıza xoş gəlmişsiniz. Bu günləri maraqlı bir çəkiliş olacaq. Bəzən belə hallar baş verir ki, Paltaryuyanda müxtəlif nasazlıqlar baş verir. Təmiri üçün yüksək məbləğlər ortaya çıxır. Gördüyünüz bizim Paltaryuyan maşında həm barabanın podşipniklərində, həm beynində, həm qapısında problem olduğuna görə İstədik maraqlı bir çəkiliş edək. Nəzərə alsaq ki, Paltaryuyan maşınımızın hətta görünüş hissələrində də çürümələr baş verir. Bu səbəbdən Paltaryuyan maşının təmiri yüksək məbləğlər aparır. Bugünkü Paltaryuyan maşınımız təmirə getmədiyi üçün fikirləşdik maraqlı bir çəkiliş edək. Birlikdə izləyək, baxaq.